Rusiya prezidenti Vladimir Putin oktyabrın 8-sində Azərbaycan və Ermənistan liderləri ilə ikitərəfli görüşlər keçirəcək. APA-nın Moskva müxbiri xəbər verir ki, bu barədə Rusiya prezidentinin beynəlxalq məsələlər üzrə köməkçisi Yuri Uşakov bildirib. Onun sözlərinə görə Putin İlham Əliyev və Paşinyanla ikitərəfli görüşlər keçirəcək. O, oktyabrın 9-da Lukaşenko ilə görüşəcək, oktyabrın 11-də isə Türkmənistana işgüzar səfər edəcək.